Artıq bir neçə gündür Abxaziyada xalq etiraz aksiyası keçirir. Səbəb isə əhalinin dırnaqarası prezident Aslan Bjaniyanın istefasını tələb etməsidir. Etirazçılar elə hesab edirlər ki, Bjaniya bölgəni Rusiyanın ərazisinə çevirməyə çalışır. Amma reallıq onu göstərir ki, hazırda Abxaziya inkişaf etməmiş bir vilayət kimi Kremlin təsiri altındadır. Üstəgəl həmin ərazinin iqtisadi ehtiyacları da məhz Moskvadan qarşılanır. İnsanlar bu vəziyyəti qəbul etmək istəmirlər. Digər tərəfdən, bölgədə qarşıdurmanın əsas səbəblərindən biri növbəti il keçirilməsi nəzərdə tutulan qondarma prezident seçkisidir. Prosesin 2025-ci ilin fevral-mart aylarında keçiriləcəyi gözlənilir. Görünən odur ki, əhali Bjaniyanın idarə etməsindən narazıdır və onun yenidən namizədliyini irəli sürməsini əngəlləmək istəyir. Yenə də artıq Gürcüstanda, Qərb və Gürcüstan arasında olan gərginlikdən dolayı insanların kütləvi ixtişaşlara, kütləvi tədbirlərdən yayındırmaq məqsədi ilə güya ki, Abxaziyada artıq Rusiya bir addım atmaq fikrindədir və bu nəticə etibarilə gələcəkdə hansısa bir üsullu Gürcüstan ərazi bütövlüyünü təmin olunacaq. İndi biri konfederasiya deyir, digəri bir başqa bir fikirlərlə səsləndirir və hesab edirəm ki, bu müvəqqəti olan bir şeydir. Əslində, Abxaziya tamamilə Rusiyanın təsiri altındadır. Abxaziyada Rusiyanın FSB-si, Xarici Kəşfiyyat İdarəsi çox güclü işləyir və Abxaziya bilirsiniz ki, eyni zamanda Qaradənizdə böyük sərhədləri olan bir ərazidir və Rusiya oranı heç vaxt kənara qoya bilməz. Vəziyyət Gürcüstan və Rusiya arasındakı pərdə arxasında anlaşma olması ehtimalları üzərində də şərh edilir. Gürcü arzusu seçkidən öncə ərazi bütövlüyünün bərpası haqqında dəfələrlə bəyanat verib. Son olaraq partiyanın sədri Bidzina İvanişvili də bəyan edib ki, ərazi bütövlüyü yalnız sülh yolu ilə barışıq və qarşılıqlı bağışlama əsasında mümkündür. Sergey Lavrovun Abxaziya və Cənubi Osetiya Gürcüstanla münasibətləri özü müəyyən edəcək. Bəyanatı isə sözü gedən ehtimalı bir daha qabaq. Belə olan halda Moskvanın bölgədən uzaqlaşması, hazırda ərazidə xaosun formalaşması Gürcüstanın maraqlarına uyğundur. Çünki etiraz aksiyaları genişlənərək Qondarma Respublikanın Rusiyanın təsir dairəsi olmadan sərbəst siyasət yürütmək istəyini meydana qoya bilər. Digər tərəfdən, bu etirazların Gürcüstanla əvvəlcədən razılaşdırılaraq təşkil olunduğu da ehtimal edilir. Belə olduğu halda Abxaziya öz idarə etmə hüquqlarını qoruyaraq konfederativ sistemdə Tbilisi ilə birləşə bilər. Kreml çalışacaq ki, Rusiyanın nəzarətini Abxaziyaya bərpa eləsin. Yəni, bu baş verən hadisələr fonunda yeni bir emisarını Moskva çalışacaq ki, Suxumiyə göndərsin və prosesi nəzarət altına alsın. Ancaq ümumilikdə baş verənlər onu göstərir ki, Rusiya əlini bu separatçı bölgələrdən çəkmək niyyətindədir. Moskva üçün parçalanmış Gürcüstan deyil, özünə yaxın olan bütöv Gürcüstan variantı görünür ki, artıq daha əlverişli sayılır. Ekspertlər hesab edirlər ki, son dönəmlərdə diplomatik müstəvidə Gürcüstanın Rusiya ilə yaxınlaşdığı hiss olunur. Buna baxmayaraq, Abxaziya və Cənubi Osetiya məsələsində tərəflər hələ də uzlaşa bilmir. Təkcə 2024-cü ildə Abxaziyanın büdcə gəliri 12 min rublu keçib. Bunların demək olar ki, yarısı Rusiyadan gələn birbaşa maliyyə dəstəyidir. Eyni zamanda son bir neçə ildə büdcə kəsri artıb və Moskvadan gələn puldan imtina etmək həm siyasi, həm də sosial cəhətdən bölgənin perspektivi üçün təhlükə vəd edir.